Her şey dahil Nahçıvan'da. Nahçıvan'dan salamlıyoruz sizi. Nahçıvan o kadar huzurludur. Nazim Məmmədov. Mənlə görüşmədini, elə bilərlər doğrudan tutdular. Və meyxanaçı Sadi Kəşimov. Bugün Bakıdayamsa səhər, mən Bakıdan uzaqdayam. Hər şey daxilin Nahçıvan sərgüzəşlərini bugün ailənizin Xəzərində izləyin. Yeah.
Verilişimizin baş sponsoru ise Femina Xəz Dəri Qalereyasıdır. Uzun müddətdir bizimlə bərabərdilər. Buna görə onlara böyük təşəkkür düşür. Əminik ki, bütün zövqlü xanımlarımızın seçimi elə Feminadır. Femina Xəz Dəri Qalereyasıda siz ən keyfiyyətli xəz və dəri məhsullarını nasib şərtlərlə əldə edə bilərsiniz. Feminada hər bir xanım öz zövqünə uyğun, könlünə oxşayacaq və gözəlliyini tamamlayacaq şarım, yaraşıq, ecazkarlıq, bir sözlə hər şey tapa bilər. Amma hal-hazırda bizim studiyada ilə gördüyünüz xəzdə ekskluziv xəzlərdən biridir. Belə deyək, bütün xanımlarımız müraciət edə bilərsiniz. Endirimlərimiz də var. Ünvanımız Sədərək Ticarət Mərkəzi Elit Binası A giriş əlaqə nömrəsi Ulduz Mil Femina Xəzdin. Həzini yaşa deyirik və keçid alırıq növbəti sponsorumuzu. Növbəti sponsorumuz isə Patron Günə Baxan Tumlardır. Hər zaman söylüyürük ki, hər evin bir patronu olmalıdır. Bizim də sizə tövsiyəmiz Patron Günə Baxan Tumlarım. Yepyeni dəniz duzu dadı daxilində olan 4-də patron tumlarının da dadına bir baxın. Amma yalnız dadı ilə deyil, elə hədiyələri ilə də boldu bizim dəyərli patronumuz. Onun üçün də biz onlara təşəkkür edirik. Bizim növbəti sponsoru isə Qaracan. Şuxlu və zarafətin ən dəyərli daşlarından olan mirvari artıq süfrələrimizdə yer almaqdadır. İnnovasiyada sərhəd tanımayan Qaraca daha bir yeniliyə imza atıb. Əsil mirvardan hazırlanmış yemək dəstləri artıq Bakıda Qaraca mağazalarında. Bu gözəl mirvardan hazırlanmış 86 son 2 nəfərli yemək dəsti, 84 son 2 nəfərli qaşıq bıçaq çəngəl dəsti alın, 7 isə granit qazan dəsti və 34 6 nəfərli çay dəsti hədiyəniz olsun. Qaraca, paylaşacağınız hələ çox şey var, biz isə növbəti sponsorumuzdan danışaq. Növbəti sponsorumuz isə Herbe Floreste saçlara qulluq üçün Fitaton seriyasından təbii müalicəvi şampunları təqdim edir. Təbii bitki ekstraktları əsasında hazırlanan və bitkilərin təbii rəngini saxlayan fitaton şampunlarının yağlı, quru, həssas, kəpəklənən saçlar üçün müxtəlif çeşiddə var. Fitaton lavanda, fitaton çoban yastığı, fitaton zeytun, fitaton sarımsaq, fitaton mineral şampunları təbii bitki ekstraktları əsasında hazırlandığı üçün bitkilərin təbii rəngini özündə saxlayır, saç köklərini möhkəmləndirir, saçları qalınlaşdırır, saçların qırılmasını və tökülməsinin qarşısını alır. Antibakterial təsiri sayəsində baş dəri də kəpəklənmə problemlərini də aradan qaldırır. Amma şampunlarla yanaşı, duş gelləri də bütün apteklərimizdə rahatlıqla, sərfəli qiymətlərlə əldə edə bilərsiniz. Sizə sağlamlıq arzu edib keçid alırıq növbəti sponsorumuzu. Növbəti sponsorumuz isə Oxçoğlu İnşaatdır. Oxçoğlu İnşaatda təmir, tikinti, memarlıq və dizayn xidmətləri göstərilir. Bildiyiniz kimi təmir mövsümü artıq başladı. Usta axtar, keyfiyyətli və büdcəyə uyğun materiallar axtar, dizayner axtar. Ustalar təmiri keyfiyyətli edəcək ya yox? Artıq bu problemlərdən canınız qurtaracaq, çünki Oxçoğlu İnşaat sizin yerinizə hər şeyi həll edəcək. Təmiri, dizaynı, tikintini rahatlıqla Oxçoğlu İnşaata etibar edə bilərsiniz. Evinizin dizaynı 3D texnologiyası ilə sizə təqdim olunacaq. Artıq bir neçə aydan sonra gəlib canlı-canlı bax o şəkildəkini mənzilinizdə görəcəksiniz. Hətta ondan da artığını, çünki mən fikirləşirəm ki, doğrudan da Oxçoğlu İnşaat çox etibarlı yerdir. Çox zövqlü və peşəkar insanlar çalışır. Yeri gəlmişkən elə bir neçə gündən sonra biz də Oxçoğlu İnşaata müraciət edəcəyik. Çünki mən onların işinə, zövqünə çox inanıram. Və təşəkkür edirəm ki, onlar bizimlə bərabərdirlər. 051-311-1191, 012-464-83-05, Əhməd Rəcəbli 33 ünvanında yerləşir. Təşəkkür edirik. Alfa Tədris Mərkəzi 9-10-11-ci sinif şagirdləri və məzunlar üçün abituriyent hazırlığına start verdi. 4 ildir kursumuz ali məktəblərə qəbul nəticəsinə görə seçilmişdi. Qəbul nəticəmiz 98% olmuşdu. Kursumuzda təhsil haqqı 5 fən bir yerdə 9-cu siniflər 140, 10-cu siniflər 150, 11-ci siniflər 165 manatdır. Məzunlar aylıq ödənişi 140 manatdır. Diqqət, diqqət! Artıq Alfa Tədris Mərkəzi Biləcəridə Baxca və Məktəbə qədər hazırlıq filialı fəaliyyətə başlamışdır. Növbəti sponsorumuz isə Aspol markalı quru inşaat qarışıqlarıdır. Aspol məhsulları ilə təmiriniz uğurlu keçəcək. Aspolun keramika, mərmər, granit və daş yapışdırıcıları, izolyasiya materialları, suvaqlar, şpaklovkalar artıq illərin sınaqlarından keçmişdir. Məhsullar istehsal olunarkən ciddi yoxlanışlardan keçir və buna görə də keyfiyyətinə söz ola bilməz. Həmçinin qiymətlərdə münasib. Bundan əlavə NB Group ASC Aspol, Keramix,
Pavilon və Karella keramiks yapışdırıcıları alan hər kəsə bonus danışıq dəqiqələri hədiyə edir. Həmin bonus dəqiqələr məhsulun kisəsinin içərisindədir. Artıq Aspol evlərdə, ofislərdə və təmir gedən hər hansı məkanda təmirin ayrılmaz hissəsidir. Alın istifadə edin, həm təmiriniz əla olsun, həm də bol-bol danışın. Necə deyərlər, danışmaqdan doymayacaqsınız. Növbəti sponsorumuz isə Bizim Ev Mebel Şəhəri. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən Bizim Ev Mebel Şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim Ev Mebel Şəhəri 70-dən çox bret mağazası özündə birləşdirən geniş avtodayanacaq sahəsinə malik çeşid çoxluğu və fərqli qiymət strategiyasına görə bənzərsiz ticarət məkanıdır. Burada İtaliya, Türkiyə, Polşa, Almanya, Çin, Malayziya və Azərbaycan istehsalı olan yumuşaq, yemək, yataq, gənc mətbəx, ofis mebelləri satılır. Alıcılara xidmət göstərən mağazada avantgard, klassik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Hər biriniz büdcənizə və zövqünüzə uyğun mebellər əldə edə biləcəksiniz. Bol çeşid, müxtəlif dizayn, uyğun qiymət, şok endirim, sürpriz hədiyyələr, uduş kampaniyaları, yeni evlənən cütlüklərimiz üçün hədiyyələr Bizim Ev Mebel Şəhərində. Bizim Ev Mebel Şəhərinə tələsin. Ünvanımız Bakı-Sumqayıt şosesi 7-ci kilometr ya ticarət mərkəzi. Növbəti sponsorumuz isə Buffalo Energy içkisidir. Halal, təbii, içmə limiti olmayan, yan təsirsiz və ən əsası taurinsiz enerji içkisidir. Buffalo Energy içkiləri beynəlxalq halallıq sertifikatına layiq görülmüşdür və heç bir yan təsiri olmadığı üçün gün ərzində istədiyiniz qədər içə bilərsiniz. Buffalo'nun ən böyük fərqi isə taurinsiz olmasıdır. Taurinin əvəzləyicisi olaraq guarana bitkisindən istifadə olunub. İçkilərimizin tərkibində olan guarana Amazon meşələrində yetişən bir bitkidir və ən zəngin kafein mənbəyidir. Guarananın bir çox yararları var. Bunlardan biri də artıq çəkidən azad olmaq, beyin canlandırmaq, enerji yüksətmək və s. Buffalo Gold Energy içkisi Buffalo Classic-dən fərqi olaraq daha çox kafeinə malikdir və özünə məxsus bir dadı var. Buffalo gücünü kəşf et. Saray Xalı şirkəti bütün keyfiyyət standartlarına cavab verən avadanlıqlarla təsis olunaraq bütün Abşeron ərazisində sizin xidmətinizdədir. Xalçaların təmizlənməsi peşəkar qrup tərəfindən hazırlanmış orqanik dərmanlar vasitəsilə aparılır. Dərmanlar xalçalarınızın növünə uyğun olaraq seçilir. Xalıların təhvil alınıb təmizləndikdən sonra təhvil verilməsi şirkətimiz tərəfindən ödənişsiz olaraq həyata keçirilir. Bundan əlavə yumşaq mebellərin təmizlənməsi, kilim və xalçaların avirloklanması kimi istəklərinizi də yerinə yetiririk. Ofisiniz və ya evinizdən çıxmadan döşəmələrinizin kavralit örtüklərin yerində yuyulması xidmətini təklif edirik. Təmizliyi bizə əmanət edin. Saray Xalı, təmizlik imandan gəlir. Ətraflı məlumat üçün bütün operatorlardan 344-8085, şəhər telefonundan isə 012-511-16-71 nömrəsi ilə əlaqə saxlayır. Salam, sabahınız xeyir, əziz izləyicilər. Bugün idman rubrikamızın qonağı var. İdman rubrikamızın qonağı meyxanaçı Sadıq. Sadıq, sabahın xeyir. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsən? Hələ ki, yaxşı, amma indi başlayandan sonra belə necədir. Baxıram, uşaqlar necə idman edirlərsə. Biz sənə seçim qoyduq. Ya əlimin duzu rubrikasını çəkiləcəkdin, ya idman rubrikasını çəkiləcəkdin. Yeməkdən qaçdın. Desin, yeməklə aran yaxşı deyil? Yox, yeməklə aram yaxşıdır, pişirməklə aram yaxşıdır. Ona görə daha yəqin ki, burada bir şey bacarır. İdmana daimə gələn insansan, yoxsa? İllər öncə, hə, marağım vardı, gedirdim, amma indi... Sən ağır məşqlər olsa, edə biləcəksən? Bilmirəm, yoxlamamış, sınamamışam özümü, uzun müddətdir. Sən bir başlayaq, davam edərkən də söhbətimizi edərik. Sabahınız xeyir. Biz bugün sizə tələbə gətirdik deyək. Necə başlayacaq? Hardan başlayacaq? Beqaboydan başlayaq 5 dəqiqə. Sonra yavaş-yavaş keçə başqa hərəkətlərə. Gözün qorxmadı? İşim var, tələsirəm. Yox, yox, yaxşıdır. Hələ ki, yaxşıdır. Gəlmişəm, bir anda gəlmişəm belə şeylərə, sonra başımı bıraxdım. Niyə bıraxdın? Yəni, həm vaxtla əlaqədar alınmır. Normal həyatda davakar insansan? Yox. Hiç dava eləmirsən? Çalışıram ki, mehribançılıq olsun.
Ölmüşəm mi? Bəli, ölmüşəm, bəlkə olmuyor. Əlinin duzu yoxdur, heç sınamamısan da. Yox, yemək pişirə bilmirəm, yəni az qalaram, amma gözlərəm gəlir belə suda, çünki qətiyyəm, anlayışım yoxdur. Bu təmbəllik deyirəm. Yox, bunu bilməməzlik deyirəm. O neyini ama dostlara sadık insanlar. Sənətdə dostların kimdir? İlgar Sahildir, dostumuzdur, Ceyhundur, dostumdur. Vəssalam, çox belə dostluq eləmirəm, sənət yoldaşıdır. Neyə görə, sənət dostlarına inam olmaz yoxsa? Yox, sadəcə gəlmirəm, öz xasiyyətimə uyğun seçirəm, öz xasiyyətimə uyğun da bu İlgarla dostluq qardaşlıq eləyirik, baxmayaraq ki, yaş fərqimiz var, amma onu bizim münasibətdə dostluqda hiss olunmur. Qısqancımsan, yoxsa? Bəli, var. Elə şey var. Ən çox nə qısqancı? Yox, qısqancılıq vardı, o qısqancılıq elə bir şeydir ki, o səndə varsa, o konkret müəyyən şeylərə aid olmur. Qısqancılıq varsa, o hər şey var. Sevgidə qısqancılıq var, dostluqda qısqancılıq var. Hər ikisində. Yaxşı, bəs səni qısqandıqları zaman xoşuna gedərmi? Bu qısqancılıq hələ bir şeydir, gərək yormasın adamı da. Ola bilərində kimsə qısqanırsa səni, amma gərək yormasın. Etibar da yaxşı şeydir. Kişi diqqətsiz qala da bilməz. Düz deyin. Nə ipi bıraxasın, nə də ki? Əlbəttə, al tərlədim əmə. Qəqəl! Suallardan mı tərlədin? Qaçmaqdan mı tərlədin? Ən çox suallardan imansın. Mən bu qədər belə geçsəydim, çatmışdır indi başıma. Oh my God. Nə qədər məşq etməlidir əzəllərin işməsi üçün? Birinci gün qarşıq eləməlidir də ki, o ki, əzələ ağrısın. İdmançı adamsa. Gəlmə səndən güçlü. İdmançı adamsa. I used to believe we were burning on. Tələbə necə idi? Tənbəl tələbə. Hələ ki, yaxşıdır. Yaxşıdır. Həm suallardan qaçır, həm məşqdən qaçır. Amma eləyir də yəni. Bildiyimiz iş edək. Lezzet elədi, aynansız. Vay o kesin halına idmana gedmir, vay o kesin halına idmana gedmir, vay o kesin halına idmana gedmir. Mən istəyən bədən xəyallardadır, kinolardadır, seriallardadır. Sadıq bugündən sonra zallardadır, bir də gördüm başqa heç yana gedmir, vay o kesin halına idmana gedmir. O kesin halına idmana gelmir. Yapmışlar. Montajdır bu. Montaj edeceğim arkadaşlar. Orada reklam vereceksiniz, bilirəm sizi. Tamam edeyim. Ay sintizator olsa rahat diyerdim. 6 saat, 7 saat diyerdim. Bir nəfər olsaydı babah diyerdim. Tək başına valla meyxana gelmir. Vay o kesin halına idmana gelmir. Vay o kesin halına idmana gelmir. Sağ ol, teşekkür ederim. Meyxana üçün, geldiğin üçün, özünü əziyyətə saldığın üçün, əzəlləri hərəkət etdirdiğin üçün. Yo, doğrudan da açılışdı bədənim. Əziyyət edir. Qəbər, çox sağ ol. Bundan sonra yəni ki, başlayarsan da. Səhər tezdən oyanarsan, saat... Çox kim. Axşam olmur ha, idman. 11 əçmişdir.
Anam şurada. Vacimdir herkeste. Vacimdir. Bundan sonra çekerim. Ama bundan sonra istiyorum ki seni mətbəxte çekeyim. İznin olursa. Bilmediğin yemekler. Başaram evde. Problem yok. Teşekkür ederik. Sabahınız hayır olsun. Gününüz uğurlu başlasın. Amin. 10.00'ı görsədirsə, əminik ki, hər zaman olduğu kimi hər şey daxil verilişini, sevruşaların təqdimatında xərdən sevədən. Bəs necə istəyirsən? Hər şey daxil verilişini Naxçıvanda. Ah, Naxçıvandan salamlayırıq sizin. Artıq neçə aylardır ki, anons etdiyimiz verilişlər nəhayət ki, baş tutdu. Nəhayət ki, hardayıq? Naxçıvanda. Bugünləri nələr baş verəcək studiyamızda? Studiyamızda dərkən Uzunova restoranında nələr baş verəcək? Siz sadəcə bizi izləyin, verilişimizi qaçırmayın. Çünki bugünləri burada çox maraqlı bir veriliş hazırlamışıq sizin üçün. Uzunova restoranına təşəkkür edirik mi, Siyavçıqam? Edirik. Edirik, amma təbii ki, buradan bütün kollektivi salamlamaq lazımdır. Dəstək olan hər kəsi salamlamaq lazımdır. Çox sağ olsunlar ki, bax, bu şəraiti bizim üçün yaratdılar ki, biz də hər şey daxil komandası olaraq Naxçıvana, Uzunovaya gəlib sizinlə bərabər görüşümüzü nəhayət ki, etdik. Amma biz tək gəlməmişik. Nuray Travel-a təşəkkürlər düşür ki, yenə də Nuray Travel bizə dəstəkçi oldu. Çox sağ olsunlar dəstəkçilərimiz. İndi isə qonaqlarımızı bir-bir dəvət etmək zamanı gəldi, çatdı. Çevçikam, qonaqlarımızın hər birinə demişəm ki... Qonaqlar hamısı gəldi. Əhvalımız yaman düzəldi. Aha. Amma qonaqlar gəlməmişdən öncə vurğulayım ki, Naxçıvanda olduğumuz üçün istədik ki, bu günləri canlı musiqi olsun, meyxana olsun, gözəl ifalar olsun. Yeri gəlmişkən dəyərli musiqiçilərimizi də salamlayırıq. Az sonra sizə də yaxınlaşacağam, amma bu günləri sizin əziyyətiniz də az olmayacaq. Niyə? Çünki canlı musiqi bugün mütləq olmalıdır. Əgər Naxçıvandayıqsa, biz sizi fonoqramla aldada bilmərik. Onun üçün məcburuq bu günləri canlı ifalar da olsun. Bax, bax, amma ilk qonağımızı dəvət edək mi? Edək. İlk qonağımız elə bayaqları niyə ifası ilə, onun bəstəsi ilə başladıq. Çünki bu günləri son öpüş mahnısının müəllifi, musiqisini yazar insan bizimlə bərabərdir. Həci Nazimi salamlayaq, sabahı xeyir olsun. Əslində, Həci Nazim fikirləşirəm ki, Naxçıvana qonaq gəlməyib. Çünki Həci Nazim, maşallah olsun, bizdən qabaq artıq Naxçıvanda. Mən Dirsiyevə, haranı istəyirsən, gəzdirim səni. Çox sağ ol, sabahı, Nazim. Sabahı xeyir olsun. Mən də hər kəsi efir qarşısında əyləşənləri salamlayıram bu gözəl yurtdan, bu gözəl tarixi məkandan. Əlbəttə ki, Naxçıvan həqiqətən də hər zaman mən mətbuatda olan danışıqlarımda, intervyularımda qeyd eləmişəm ki, Azərbaycanda yaşanıla biləcək yerlərdən biri də, yəni həqiqətən Azərbaycanımızın bütün bölgələri gözəldir, amma Naxçıvan o qədər huzurludur, Naxçıvan o qədər sakitdir, Naxçıvan o qədər əminamandır, Naxçıvanda o qədər qaydalara əməl olunur, Naxçıvan doğrudan da gözəl bir yerdir. Ona görə də bütün Naxçıvanları da, Naxçıvan elindən olan bütün bizim dostlarımızı da salamlayıram. Əlbəttə, sizi də təşəkkürümü bildirirəm ki, bu verilişdə bizi unutmamısınız. Təşəkkür edirik. Xoş idi bugün burada səninlə bərabər olmaq. Çox qarşılıqlıdır, təşəkkür edirəm. Nazim, bəlkə səni əyləşdirək növbəti qonağımızı gəlir. Əyləşdirmək lazımdır, özüm əyləşə bilirəm. Növbəti qonağımız. Əslində, bayaqları vurguladım ki, bu günləri əgər biz buradayıqsa, demək, meyxana da olmalıdır. Sivasir, açım ki, sən üçün. Aç. Maraqlı şeirlərlə gəlib özdə bugün. Hazırlıqlı gəlib demək istəyir. Onun üçün biz... Özdə soruşdum, kim üçün yazmışsan şeiri? Dedi ki, indi kim üçün yazacağım? Sözsüz kesin verilişimiz üçün. Başqa kim üçün ola bilər? Düzdür, başqa kim üçün ola bilər? Biz meyxanaçı Sadıqı dəvət etmək istəyirik. Sadıq, sabahın xeyir olsun. Xoş gəlmişsən, həmişə sən gələcək. Gəl, ay Sadıq. Eşitdim, düşmənsiz. Biz belə təsadüfi biz sizi bərabər verilişə saldıq. Biz düşmən deyil, biz qalxmanıq. Xoş gəlmişsin. Xoş gördük hamımızı, mən də salamlayıram sizi. Siz necəsiniz? Əla. Naxçıvanda necə ola bilərik? Əla, mən də əla. Mən baxıram Sadıq, ki, maşallah olsun. Sadıq, mənlə görüşmədini, elə bilərlər də oradan çıxdırlar. kamera arxası görüşmüş, inazım. Xoş gördük. Amma Sadıq, gəl səni də əyləşdirək. Elə gəlin, birbaşa ifalarından başlayaq. Çünki burada ayıracaq yerimiz yalnız ifalarda. Onun üçün mən sözü verirəm ifalara. Bilirəm, hazırlıqlı gəlmişsiniz. O elə səksiz. Sadıq gəlmişkən, elə Sadığın bir gözəl əhval-ruhiyyədə, şən əhval-ruhiyyədə bir gözəl bir mahnısı var. Aha. Bakıdan uzaqda.
bu saat neçədə oyanıram. Məndən ötürü pul nədir ki, heç nədir. Bugün xəcdədim, sabah qazanıram. Atam da var, əmim də var, Xəzərdə öz gəmim də var. Maya buraxmışam özümə, ziyalı görkəmim də var. Mən hamıdan qabaqdayam, gündə kefdə damaqdayam. Bugün Bakıdayamsa səhər, mən Bakıdan uzaqdayam. Restoran hər gecə saat 3-dü 4-dü almıram necə. Bax mənə öyrən yenə ibret götür. Piyan piyan maşını sürəllər necə. Başında qardaş nə maşın bir aydı götürüb qaqaşın. Biraz pulum çatmıyır bir atam verdi öz maşın. Mən hamıdan qabaqdayam, gündə keftə damaqdayam. Bakıdayamsa səhər, mən Bakıdan uzaqdayam. Sanım var. Nə istəyib alıb vermişəm ona, niyə də almayım belə imkanım var. Nə baltarda qalsa gözü, onun iki olmayır sözü. Hansı dükana girsə əgər, qarşılayır müdürün özü. Mən hamıdan qabaqdayam, gündə keftə damaqdayam. Bakıdayamsa səhər, mən Bakıdan uzaqdayam. Mən hamıdan qabaqdayam, gündə keftə damaqdayam. Bugün Bakıdayamsa səhər, mən Bakıdan uzaqdayam. Olsun. Hər birinizi xoş gördük. Hər şey daxil bu günləri sizə hardan salamlayır? Naxçıvandan. Naxçıvan Qala Muzeyinin düz qarşısındayıq. Bu günləri istəyəcək ki, gəzə-gəzə, qarış-qarış, balaca-balaca addımlarla sizə Naxçıvanın ən gözəl yerlərini göstərək. Bu günləri elə muzeydən başlamaq istədik. Onun üçün də istəyirəm hər şey daxil komandası və bizi izləyənlər bizimlə bərabər gəlsin. Mən ilk öncə istəyərdim ki, təbii ki, məkanımızla bağlı açıqlama verəsiniz. Daha sonra görək bizim qarşıda nələr gəlir. Qala 632-652-ci illərdə, yəni 7-ci əsrdə müdafiə məqsədi ilə inşa edilmişdir. Qala haqqında bir sıra tarixi faktlar da mövcuddur. Bir saatdan çoxdur ki, buradayıq artıq, amma mən fikir verirəm doğrudan da o qədər turistlər var. Maşallah olsun, hətta sizin belə vaxtınız yox idi bizə ayırasız, amma şükürlər olsun ki, bir az zaman ala bildik sizdən. Amma doğrudan da təşəkkür edirik, çünki doğrudan baxıram, izləyirəm, görürük, Sevayla müzakirə edirdik. Həm çox gözəldir, həm də turistləri çox gözəl qarşılayırsınız. Təşəkkür edirik sizə, amma gəlin elə içəri daxılığa, orada da söhbətlərimiz davam edir. Thank you.
etkileyen resim eserleridir. İlk gördüğümde gözüm ressam olduğum için gözüme de resimler oldu ama istedim ki bu aktörler hakkında danışasınız. Kimin resimlerdi? Her aldım. Bəli, Naxçıvanlıdır. Rəsim əsərləri Naxçıvan Muxtar Respublikasının Əməkdar İncəsənət xadimi Şamil Qaziyevə məxsusdur. Şamil Qaziyev həmin rəsim əsərlərində Naxçıvan əhalisinin məişətini, etnografiyasını və gördüyünüz iki rəsim əsərində Naxçıvan şəhəri ilə Naxçıvan qalanın qədim hallarını təsvir etmişdir. O iki dənə vədə? Bəli. Şamil Qaziyev haqqında istəyirsiniz məlumat verim. Şamil Qaziyev əslən İrəvan şəhərində anadan olmuşdur. Daha sonra Naxçıvan şəhərinə gələrək Naxçıvanda rəssamlar məktəbinin yaradılmasında böyük təşəbbüskarlardan olmuş və 2-ci Dünya müharibəsi illərində də özü də həmin məktəbin direktor vəzifəsində çalışmışdır. Bakı şəhərində isə vəfat etmişdir. Xalça 19-cu əsrə aiddir. Bildiyiniz kimi Naxçıvan Böyük İpək Yolu üzərində yerləşdiyi üçün Naxçıvanda xalçaçılıq ticarəti geniş olmuşdur. Böyük İpək Yolu vasitəsilə xalçalarımız Avropa və Asiya ölkələrinə daşınmışdır. Hətta o xalçanın yanında 19-cu əsrə aid olan məfrəşdə nümayiş olunur. Məfrəşdə bağlama kimi istifadə edilir. Milli geyim 19-cu əsrə aiddir, Naxçıvan bölgəsinə aiddir. Kimin əlişi olduğu məlumdur, yəni Naxçıvanda hazırlanıb. Və ekspozisiyamızda eyni zamanda 18-19-cu əsrlərdə Naxçıvanda miskərlik sənətinin inkişaf etdiyini sübut edən mis məişət əşyaları da nümayiş olunur. Mis məişət əşyalarına müxtəlif növ camlar, tava, qazan, manqal, satıl nümunələri aiddir. Təşəkkür edirik sənə. Çox sağ ol. İndi maşallah olsun, yenə də turistlər boldu. Onun üçün bizə ayrılan qısa zamandan istifadə edib, təbii ki, görsədə bildiniz bizə bir çox şey. Amma istəyədim yekunu, təbii ki, yenə də siz burasınız. Buyurun. Mən də sizə təşəkkür edirəm. Və sonda qeyd etmək istəyirəm ki, muzeyimiz həftənin 6 günü fəaliyyət göstərir. Biz həm yerli vətəndaşlarımızı, həm də xarici vətəndaşlarımızı muzeyimizlə, Naxçıvanın, Azərbaycanın tarixinə, qədimliyi ilə, mədəniyyəti və incəsənəti ilə tanış olmağa dəvət edirik. Muzeyimizin qapısı onların hər birinizin açıqdır. Bax belə, təşəkkür edirik. Sağ olun. Şad olduq tanışlığımıza. Mən də çox şadam, sağ olun. Biz isə Naxçıvan gəzintimizi davam edirik. Getdik. Sağ olun. Verilişimizin baş sponsoru isə Femina Xəz Dəri Qalereyasıdır. Uzun müddətdir bizimlə bərabərdilər. Buna görə onlara böyük təşəkkür düşür. Əminik ki, bütün zövqlü xanımlarımızın seçimi elə Feminadır. Femina Xəz Dəri Qalereyası da siz ən keyfiyyətli xəz və dəri məhsullarını münasib şərtlərlə əldə edə bilərsiniz. Feminada hər bir xanım öz zövqünə uyğun, könlünə oxşayacaq və gözəlliyini tamamlayacaq şarım yaraşıq, ecazkarlıq, bir sözlə hər şey tapa bilər. Amma hal-hazırda bizim studiyada ilə gördüyünüz xəzdə ekskluziv xəzlərdən biridir. Belə deyək, bütün xanımlarımız müraciət edə bilərsiniz, endirimlərimiz də var. Ünvanımız sədərək Ticarət Mərkəzi, Elit Binası, A giriş, Alaqa nömrəsi, Ulduz, Mil, Femina, Xəzdin. Həzini yaşa deyirik və keçid alırıq növbəti sponsorumuzu. Növbəti sponsorumuz isə Patron Günə Baxan Tumlardır. Hər zaman söylüyürük ki, hər evin bir patronu olmalıdır. Bizim də sizə tövsiyəmiz Patron Günə Baxan Tumlarım. Yepyeni dəniz duzu dadı daxilində olan 4-də patron tumlarının da dadına bir baxın. Amma yalnız dadı ilə deyil, elə hədiyələri ilə də boldu bizim dəyərli patronumuz. Onun üçün də biz onlara təşəkkür edirik. Sizin növbəti sponsoru isə Qaracan. Şuxlu və zarafətin ən dəyərli daşlarından olan mirvari artıq süfrələrimizdə yer almaqdadır. İnnovasiyada sərhəd tanımayan Qaraca daha bir yeniliyə imza atıb. Əsil mirvardan hazırlanmış yemək dəstləri artıq Bakıda Qaraca mağazalarında. Bu gözəl mirvardan hazırlanmış 86-12 nəfərli yemək dəsti, 84-12 nəfərli qaşıq bıçaq çəngəl dəsti alın, 7 hissə qranit qazan dəsti və 34-6 nəfərli çay dəsti hədiyəniz olsun. Qaracaq, paylaşacağınız hələ çox şey var, biz isə növbəti sponsorumuzdan danışaq. Növbəti sponsorumuz isə Herbe Flores, saçlara qulluq üçün Fitaton seriyasından təbii müalicəvi şampunləri
təqdim edib. Təbii bitki ekstraktları əsasında hazırlanan və bitkilərin təbii rəngini saxlayan fitoton şampunlarının yağlı, quru, həssas, kəpəklənən saçlar üçün müxtəlif çeşiddə var. Fitoton lavanda, fitoton çoban yastığı, fitoton zeytun, fitoton sarımsaq, fitoton mineral şampunları təbii bitki ekstraktları əsasında hazırlandığı üçün bitkilərin təbii rəngini özündə saxlayır, saç köklərini möhkəmləndirir, saçları qalınlaşdırır, saçların qırılmasını və tökülməsinin qarşısını alır. Antibakterial təsiri sayəsində baş dəridə kəpəklənmə problemlərini də aradan qaldırır. Amma şampunlarla yanaşı, duş gelləri də bütün apteklərimizdə rahatlıqla, sərfəli qiymətlərlə əldə edə bilərsiniz. Sizə sağlamlıq arzu edib keçid alırıq növbəti sponsorumuzu. Növbəti sponsorumuz isə Oxçoğlu İnşaatdır. Oxçoğlu İnşaatda təmir, tikinti, memarlıq və dizayn xidmətləri göstərilir. Bildiyiniz kimi təmir mövsümü artıq başladı. Usta axtar, keyfiyyətli və büdcəyə uyğun materiallar axtar, dizayner axtar. Ustalar təmiri keyfiyyətli edəcək ya yox? Artıq bu problemlərdən canınız qurtaracaq, çünki Oxçoğlu İnşaat sizin yerinizə hər şeyi həll edəcək. Təmiri, dizaynı, tikintini rahatlıqla Oxçoğlu İnşaata etibar edə bilərsiniz. Evinizin dizaynı 3D texnologiyası ilə sizə təqdim olunacaq. Artıq bir neçə aydan sonra gəlib canlı-canlı bax o şəkildəkini mənzilinizdə görəcəksiniz. Hətta ondan da artığını, çünki mən fikirləşirəm ki, doğrudan da Oxçoğlu İnşaat çox etibarlı yerdir. Çox zövqlü və peşəkar insanlar çalışır. Yeri gəlmişkən elə bir neçə gündən sonra biz də Oxçoğlu İnşaata müraciət edəcəyik. Çünki mən onların işinə, zövqünə çox inanıram. Və təşəkkür edirəm ki, onlar bizimlə bərabərdirlər. 051-311-1191, 012-464-83-05, Əhməd Rəcəbli 33 ünvanında yerləşir. Təşəkkür edirik. Alfa Tədris Mərkəzi 9-10-11-ci sinif şagirdləri və məzunlar üçün abiturient hazırlığına start verdi. 4 ildir kursumuz ali məktəblərə qəbul nəticəsinə görə seçilmişdi. Qəbul nəticəmiz 98% olmuşdu. Kursumuzda təhsil haqqı 5 fən bir yerdə 9-cu siniflər 140, 10-cu siniflər 150, 11-ci siniflər 165 manatdır. Məzunlar aylıq ödənişi 140 manatdır. Diqqət, diqqət! Artıq Alfa Tədris Mərkəzi Biləcəridə Baxca və Məktəbə qədər hazırlıq filialı fəaliyyətə başlamışdır. Növbəti sponsorumuz isə Aspol markalı quru inşaat qarışıqlarıdır. Aspol məhsulları ilə təmiriniz uğurlu keçəcək. Aspolun keramika, mərmər, granit və daş yapışdırıcıları, izolyasiya materialları, suvaqlar, şpaklovkalar artıq illərin sınaqlarından keçmişdir. Məhsullar istehsal olunarkən ciddi yoxlanışlardan keçir və buna görə də keyfiyyətinə söz ola bilməz. Həmçinin qiymətlərdə münasib. Bundan əlavə NB Group ASC Aspol, keramik, Pavilon və Karella keramiks yapışdırıcıları alan hər kəsə bonus danışıq dəqiqələri hədiyə edir. Həmin bonus dəqiqələr məhsulun kisəsinin içərisindədir. Artıq Aspol evlərdə, ofislərdə və təmir gedən hər hansı məkanda təmirin ayrılmaz hissəsidir. Alın istifadə edin, həm təmiriniz əla olsun, həm də bol-bol danışın. Necə deyərlər, danışmaqdan doymayacaqsınız. Növbəti sponsorumuz isə Bizim Ev Mebel Şəhəri. Bakı Sumqayıt Şosesinin 7-ci kilometrində Riyad Ticarət Mərkəzində yerləşən Bizim Ev Mebel Şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim Ev Mebel Şəhəri 70-dən çox bret mağazası özündə birləşdirən geniş avtodayanacaq sahəsinə malik çeşid çoxluğu və fərqli qiymət strategiyasına görə bənzərsiz ticarət məkanıdır. Burada İtaliya, Türkiyə, Polşa, Almaniya, Çin, Malayziya və Azərbaycan istehsalı olan yumşaq, yemək, yataq, gənc mətbəx, ofis mebelləri satılır. Alıcılara xidmət göstərən mağazada avantqard, klassik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Hər biriniz büdcənizə və zövqünüzə uyğun mebellər əldə edə biləcəksiniz. Bol çeşid, müxtəlif dizayn, uyğun qiymət, şok endirim, sürpriz hədiyələr, uduş kampaniyaları, yeni evlənən cütlüklərimiz üçün hədiyələr Bizim Ev Mebel Şəhərində. Bizim Ev Mebel Şəhərinə tələsin. Ünvanımız Bakı Sumqayıt Şosesi 7-ci kilometr Riyad Ticarət Mərkəzi. Növbəti sponsorumuz isə Buffalo Energy içkisidir. Halal, təbii, içmə limiti olmayan, yan təsirsiz və ən əsası taurinsiz enerji içkisidir. Buffalo Energy içkiləri beynəlxalq halallıq sertifikatına layiq görülmüşdür və heç bir yan təsiri olmadığı üçün gün ərzində istədiyiniz qədər içə bilərsiniz. Buffalo'nun ən böyük fərqi isə taurinsiz olmasıdır. Taurinin əvəzləyicisi olaraq guarana bitkisindən istifadə olunub. İçkilərimizin tərkibində olan guarana Amazon
Amazon meşelerinde yetişen bir bitkidir ve en zengin kafein mənbəyidir. Guarana'nın bir çox yararları var. Bunlardan biri de artık çekiden azad olmak, beyin canlandırmak, enerji yükseltmek vs. Buffalo Gold enerji içkisi Buffalo Classic'dan farklı olarak daha çox kafeine malikdir ve özünə məxsus bir dadı var. Buffalo gücünü keşfet. Sarayxalı şirkəti bütün keyfiyyət standartlarına cavab verən avadanlıqlarla təsis olunaraq bütün Abşeron ərazisində sizin xidmətinizdədir. Xalçaların təmizlənməsi peşəkar qrup tərəfindən hazırlanmış orqanik dərmanlar vasitəsilə aparılır. Dərmanlar xalçalarınızın növünə uyğun olaraq seçilir. Xalıların təhvil alınıb təmizləndikdən sonra təhvil verilməsi şirkətimiz tərəfindən ödənişsiz olaraq həyata keçirilir. Bundan əlavə yumşaq mebellərin təmizlənməsi, kilim və xalçaların overloklanması kimi istəklərinizi də yerinə yetiririk. Ofisiniz və ya evinizdən çıxmadan döşəmələrinizin kavralit örtüklərin yerində yuyulması xidmətini təklif edirik. Təmizliyi bizə əmanət edin. Saray xalı, təmizlik imandan gəlir. Ətraflı məlumat üçün bütün operatorlardan 344-8085, şəhər telefonundan isə 012-511-16-71 nömrəsi ilə əlaqə saxlayır. Seni vesledim bir canan kimi, sarılım boynuna mehriban gibi. Ben seni vesledim bir canan kimi, sarılım boynuna mehriban gibi. Göğünde yıldızlar sayrışan kimi. Naxçıvan gəzintimiz devam edir. Biz Siyavıçka ilə bərabər dərkən, hər şey daxil komandasıyla bərabər Milli Yeməklər restoranına gəlmişik. Əslində gözəlliyə baxıram, maşallah olsun, doğrudan da söz ola bilməz. Amma bu günlərim Naxçıvanın ən dadlı milli yeməklərini məsələ bu restoranda yiyəcəyik. Amma yalnız yeməyəcəyik, həm də ki göstərəcəyik onlar necə hazırlanır aşbazımızdan bərabər. Onun üçün tək Naxçıvanlılar deyil, hər şey daxili izləyən hər kəs ekrana biraz da yaxın əyləşsin. Amma yeri gəlmişkən də əgər Naxçıvana qonaq gəldisəm, məkan da axtarırsınızsa, milli yeməkləri harada yemək olar, mütləq üst tutun milli yeməklər restoranına. Əminəm ki, siz də bizim kimi həm buranın görünüşünü çox bəyənəcəksiniz, həm də çox dadlı yeməklərini bəyənəcəksiniz. Gözünüzü bizdən qaçırmırsınız, hər şey daxil bugünləri çox maraqlıdır. Söz verdiyimiz kimi Milli Yeməklər restoranında biz sizə bir dənə Naxçıvan yeməyinin reseptini deyəcəyik. Necə hazırlanır yəni? Bu günləri Hində xala necəsiz? Xoş gördük sizi. Sağ olun. Hində xala nə bişiririk, nə hazırlayırıq? Bospört. Necə hazırlanır? Ətimiz, pomidorumuz, soğanımız, göyətimiz, biberimiz. Bu? Sarı kök. Sarı kök. Geç hazırlanır yoxsa tez hazırlanır? Tez. Bir saat. Bir saat vaxtımızı alacaq. Əziz xanımlarımız, onu da siz gözünüzü bizdən çəkmirsiniz. Hində xanımla bərabər biz hazırlanma qaydasını sizə deyəcəyik. Onun üçün biz başlayaq, bizə uğurlar, amma bişirdiyimiz yeməkdə özümüz yeməliyik. Başlayaq. Qovurması deyirlər. Onu daha çox hansı aylarda yemək olar? Qış ayları. Onda indi bizə Naxçıvan qovurması vermirlər. Çünki yay ayları olduğu üçün biz biraz belə deyək də bu yeməklərə üstünlük veririk. Amma özünüz də gördünüz ki, əlavə biberlər acı biberdir yoxsa? Acı biber. Bu biraz mənə dağ yeməyini xatırlatdı doğranış yeb baxımından. Bu
sulu yemek olacak yoksa quru yemek? Su atacağım ama çok sulu olmur da. Olur. Bir çıkılı. Olsun, onda artık gazımıza koyuruq. Gözlüyoruz ki ne vaxt hazır olacak. Çok asan yemek seçtiniz. Siz beni kandırdınız yani. Çok asan yemeği diye belə əziyyətsiz idi. Hər şeyi doğradıq, atdıq içinə. İndi bişməyini gözləyəm. Amma təbii ki, mən fikirləşirəm ki, əlin duzundan çox şey asılıdır. Əminəm ki, əlinizin duzu maşallah o qədər gözəldir ki, yeməyimizə söz ola bilməz. Onun üçün səbirsizliklə gözləyirəm. Suyu nə qədər əlavə edəcəyik? Bir stəkan suyu da əlavə edib. Gözləyirik. Getdik. İndi xala geldim. Yemeğimiz hazır. Gəlim. Bəh. Bayaqdan özdə deyirdim ki, məni kandırdılar. Yani asan yemək seçiblər, ama sən demə asan olar nə varsa çox dadlı olurmuş. Aparırıq yemeğimizi özümüzlə, dadına baxırıq. Ama mən əminəm ki, sizin əlləriniz qızıldır. Əlləriniz dərd görməsin. Çox sağ olun. Ama buradan düzümü tuturam. Bütün bizi izleyen hanımlar ve beyler, eğer Naxçıvan'a geldiysem mütlak milli yemekler restoranına gelin. Çünkü doğrudan da hem güzelliğine söz olabilmez, hem de ki mətbəxinə. Biz ise gedeyim Nurşedey. İnanın mənəm, o kadar her şey dahtı görünür ki, hatta istedim ki tez çekilişimizi bitirek, dərhal yemeye başlayaq. Bospört, mən pişirdiyim, hazırladığım yemek hazırdır. Sevaçkam, dadına baxarsan. Baxacağım inşallah. Adı isə Bospört. Sırf Naxçıvanın milli mətbəxinə aiddir bu yemək. Düzdür, istedik bu günləri sizə Naxçıvan qavırması da təqdim edək. Ama dediler ki, o qış yemeği olduğu için Sevaçkam, tələsmə qışda gəlib çəkərsən. Ama burada pitimiz də var. Düzdür, piti deyəndə biz həmişə şəkini yada salırıq. Ama sən demə Naxçıvana aiddir. Onun için mən istəyərdim ki, gəl kızım, gəl kömək elə bizə. Pitimizi də qabımıza əlavə edək. Milli yeməklər restoranına, bax bu şərait üçün, bu gözəllik üçün təşəkkür edirik. Bizə nuş olsun, siz də bizi izləməkdə davam edin. Amma əgər ürəyiniz çəkdisə, o zaman Naxçıvana buyurub gələ bilərsiniz. Hardan salamlayırım, tabii ki Naxçıvandan, ama tek salamlamıram. Bir daha sabahınız hayır olsun ustam. Necəsiz? Bugün ne pişireceğim? Bugün istedim gördüğünüz uzunaba göründüm, sazan balığı da. Başlayalım o zaman, ne gelir içine? Ne hesap, balık bulur təmizlənilir, sadece duz, yağ. İstilmiş yağda kızartılır bari. Sade balık, duz, yağ. Naxçıvan balığı olduğu için daha güzel. Bakıda böyle dağda balık yiyorum. Çünkü Naxçıvanlı balık da yerlinde. Güzel, Naxçıvan'da güzel balıklar yiyorum. Ha, balık da yerlinde, ona göre güzeldir. Ellerinize sağlık. Bravo! Teşekkür ederim.
təşəkkür edirəm. Baş sağ ol. Orda çox çox maraqlı mənadır. Mən arzu edirəm ki, həyatda da elə yalnız belə olsun inşallah. Amma mən istəyirəm ki, elə musiqilərlə davam edəsən. Bilirik ki, Sadıq son vaxtlar doğrudan da meyxana böyük inkişaf edib. Ümumiyyətlə, hara gediriksə, televiziyada da böyük yer ayırıblar. Ondan sonra hansı məclisdə oluruq, hər yerdə görürük ki, maşallah olsun, meyxanaya xüsusi yer ayrılır. Amma bu günləri istəyərdik ki, özəlliklə Naxçıvanımızda da meyxana deyilsin. Çünki görün, bizi necə gözəl qarşılayıblar. Amma tək Naxçıvan yox, Rəsiyevalar, Nazim, hamımız buradayıq. Ürəyində nə sözlər varsa meyxana ilə çatdır sözünü, xahiş eləyirəm. Yaxşı, bu ilə deyəcəm də. Bəli. Daha sabahınız xeyir olsun əziz xanımlar. Bugün də sizi hardan salamlayıram? Naxçıvandan. Yenə haranın mətbəxini öyrədirik sizə. Təbii ki, Naxçıvandan yenə eyni məkandayıq, eyni ustalar. Bizə yenə yeni bir yemək tarifi öyrədəcək. Görək, ustalar bugün bizə nə pişirəcək Naxçıvandan? Bir daha sabahınız xeyir olsun. Something beautiful. Selling a dream. Smoking mirrors keep us waiting on a miracle. On a miracle. Necə edəcək? Yenə soğan doğrandım. Məşhur Naxçıvan qavurması. Put my makeup on, it's Friday night and I won't be long till I hit the dance floor, hit the dance floor. Valla burada yaşadığım üçün deyərəm ki, tavuk jöbrü ölçəmişəm, bura yaxşı. Yemək olaraq? Ya ağız dadı olur. Yemək olaraq, öz vətənin yeməyinin öz dadı var, qıranda öz dadı. Güzeldi. Ellerinize sağlık. Sizin de ellerinize sağlık. Çok güzel olmuş. Thank you.
heç olmasa. Adı dərin deyil, boğulacaq onsuz da. Danış bizə, göldən danış. Sən bugün mənə balıqlara yedizdirməyəcəksən də hər halda. Aha, istəsələr balıq əyər yemək üçün. Mənə deyirlər, mən də burdan tuturam, mətbəx... Buranı özü. Bəli, bəli, burdan tuturam, verirəm mətbəxə. Mətbəx də onu bişirib... Sən indi bu günləri bizə hansı balığı məsləhət görürsən, sən tutasın, yaxud bərabər tutaq balığı bişirdirək. Hansı balıq idi? Nərə balıq? Mənə nəsə olsa, sən mənə alacaqdın da, xəbərin var. Ben boğa barı nəsə eləyərdim, bir mən də deyərdim ki, al, mümkün deyil. Gələn qonaqlarımız hansı yaxşı ifa etsəm, tutub bişirdiyimiz balığı onun süfrəsinə hədiyə edəcəyik. Razılaşdıq? Razılaşdıq. Sən oxuya bilsən mahnımı, sənə də hədiyə verəm. Yaxşı, onda səndən keçdik. Gedək. Cavidlə bərabər balıq tutmuş, bərabər. Oy. Ha, ha, əlində tut, əlində tut. Dişləyir, deyir. Ay, Cavid. Ay, mama. Cavid, təşəkkür edirik. Balığımızı tutmuş. Bişirsinlər, sonra bizim bir sürprizimiz olacaq. Düzdür, biz danışmışdıq ki, balıq hazır olandan sonra məkanımızda istirahat edən qonaqların birinə bişirib hədiyə göndərəcəyik. Amma bir xanım var burada. Sirrini açıb korlamayacağım sirrimizi. Amma az sonra biləcəksiniz söhbət kimdən gedir, o balığı biz kimə aparacaq. Gözünüz hər şey daxildə olsun, sürprizlərlə bol bir gün davam edir. Getdik. Artıq tutduğumuz balığı da bişirdilər, hazır etdilər. Gəlin. Söyləmişdik ki, burada istirahat edən bir ailəyə aparacaq. Amma istirahat edənlərin arasında Xəzər ailəsinin gözəl aparıcısı da sən deməm. Amma tam təsadüfdür. Amma tam təsadüfdür, bunu vurğulamaq lazımdır. Naxçıvanda istirahat edir ailəsi ilə bərabər. Onun üçün xəbəri yoxdur ki, biz onun üçün nə aparırıq hal-hazırda. Ənənə boğçasının gözəl aparıcısı Leyla bizimlə bərabərdir. Amma tək deyil, qızı da yanındadır, anası da yanındadır. Ümumiyyətlə, ailəlikcə gəliblər, onun üçün istədik ki, gedək elə Leyliyə də bir baş çəkək, xoş gəldim deyək. Necəsiniz? Ay kızlar. Qonaq qəbul edirsiniz, yoxsa yox? Salam. Salam, yorulmayasınız, həmişə istirahətdə olasınız. Leyla, salamlayırıq sənim. Ənənə boğçası ilə bərabər gəlmişsin, yoxsa? Yox, yox, sırf dincəlmək üçün anamın təkidi ilə gəlmişik bura. Naxçıvanı görmək istəyirdi, ona görə 2 günlük gəldik. Mən əminəm ki, peşman deyilsən. Yox, mən Naxçıvanı çox bəyənirəm. Sən görəndən sonra bir daha əmin oldum ki, gəlməyə dəyər. Sizə nuş olsun, balığı öz əllərimlə tutmuşam, nuş edin. Qızın da yeri gəlmişkən yanında əyləşən, düzdür. Selcan, necəsən? Mama məcbur gətirib səni. Sevdin məkanı? Mən də səni sevdim. Öpürüyün, nuş olsun. Hər zaman istirahətdə, amma işi də unutmursan, iş başında ol. Bir dəfə də ənənə boğçasında görüşərik. Naxçıvanda. Bax, belə. Nuş etsinlər, biz də gedək görək bizim sırada başımıza nələr gələcək. Gəzintilərimiz davam edir. Nuh Yurdu restoranındayıq. İnanın mənə, bura inanılmaz gözəldir. İnanılmaz gözəldir. Əslində, hər bir getdiyimiz məkandan sonra fikirləşirəm, bundan gözəli yəqin olmayacaq. Amma gedib gözəliyi görəndə başa düşürəm ki, getdiyimizdən də daha gözəlini görürük. Çox maraqlıdır. İnanın mənə, insanlar o qədər çoxdur burada. Yəni, biz çəkilişimizi rahat edə bilərik. Çünki maşallah olsun, doğrudan da əcnəbi qonaqlar, Bakıdan gələn insanlar, elə biz özümüz aləmi vurmuşuq bir-birinə. Amma çox maraqlı bir görüntüdür. Mağaranın
belə deyək, altından su axır. Amma bununla bərabər də biz yeri gəlmişkən gəzə-gəzə başa düşürük ki, doğrudan da Naxçıvan çox zəngin, ondan sonra çox özəl bir yerdir. Yeri gəlmişkən burada da deyək, Naxçıvan duzu da var. Aparıq evimizə. Tün Xəzər ailəsinə duz gətirəcəm. Naxçıvanın gözəlliyinə söz ola bilməz. Əsil gəzləsi yerdir. Əsil gəzləsi yerdir. Mən indi başa düşürəm ki, mən niyə xarici çox sevmirəm. Çünki doğrudan da Azərbaycanın təbiətini, gözəlliyini heç nə vermir. Yeri gəlmişkən Naxçıvanı bu günlərim çox sevirdim hər zaman olduğu kimi. Amma bu günləri bir daha yenidən Naxçıvana vurulmuşam. Getdik. Hazırsın. Qonaqların hər biri yan bayandı, iki bacılar gör necə mehribandı. Nazım səni görməyirdim açandı, əsas otur sənlə meydanda görüşdük. Yenə də səninlə meydanda görüşdük, uzun oba adlı ünvanda görüşdük. Çıxmışıq arəyə, gör neçə ildir çıxmışıq arəyə, çarə eləmən ikimi biçarəyə. Günən axşam oturduq təyarəyə, bugün səhər Naxçıvanda görüşdük. Bugün səhər Naxçıvanda görüşdük, yenə də səninlə meydanda görüşdük. Uzun oba adlı ünvanda görüşdük. Lənkaran, masallı yardımlı lərkilənkaran, Kürdəmirlə Hacı Qabul yan bayan. Məncə fərqi yoxdur Bakı Naxçıvan, əsas Azərbaycanda görüşdük. Əsas Azərbaycanda görüşdük, yenə də sizinlə meydanda görüşdük. Uzunoba adlı ünvanda görüşdük. Çox incitmədim, onu rahat buraxdım, özüm getmədim. Səndimə ağlayırdı, hiss etmədim. Biz axı yağışla leysanda görüşdük. Biz axı yağışla leysanda görüşdük, yenə də sözünlə meydanda görüşdük. Uzun oba adlı ünvanda görüşdük. Nişanı var, hər daşın üstündə oh nişanı var. Səndə tarixlərin çox nişanı var, hər daşın üstündə oh nişanı var. İndi həm xanı var, həm sultanı var. İndi həm xanı var, həm sultanı var. Ey könül mülkünün var, Naxçıvan ay balam. Ellərin sevgili yar Naxçıvan, ey könül mülkünün bar Naxçıvan, ellərin sevgili yar Naxçıvan. Sən bu işi ya eləmə ya elə, amma eləyirsən onu əla elə. Mən meyxana sən mahnı ifa elə, qardaş lazım olan anda görüşdük. Yenə də sözünlə meydanda görüşdük. Sözünlə meydanda görüşdük. Uzun oba adlı ünvanda görüşdük. İstiyoruz. Yox. Bizə istiyor, yox. Sən özündən danış. Mənə biraz özündən danış. Nazi, bəlkə səndən ifa ala. Həzin
bulaq kimi sönməz çıraq kimi sevgim gələr dilə həzin bulaq kimi sönməz çıraq kimi sevgim gələr dilə Hicran gəlib getməz Coşan könlüm dinməz Bunu heç kim bilməz ya. Sənsiz yanar ürək Coşar arzu dilək Dönər solğun gülək Harda qaldın harda Gözüm intizarda Qayıt baharım tez gəl Sevimli gül yarım Şirin arzularım Yolunu gözlərəm gəl Həsrət qəlbim dolar Açan gülüm solar Ömrüm xəzan olar Yar Sənsiz yanar ürək Coşar arzu dilək Dönər solğun gülə Sevgimin həsrəti Dilimin əzbəri Ömrümün istəyi Sevgimin həsrəti Dilimin əzbəri Yoruldu gözlərim Qırıldı sözlərim Silindi izlərim gəl Məhəbbət nəğməsi Bir ümid kəlməsi Sinəmi dağlayar gəl Harda qaldın harda Gözüm intizarda Qayıt qayıt baharım tez gəl Sevimli gül yarım Şirin arzularım Yolunu gözlərəm gəl Həsrət qəlbim dolar Açan gülüm solar Ömrüm xəzan olar Yar Sənsiz yanar ürək Coşar arzu dilək Dönər solğun Gülen Döner Solgun Gülen Döner Solgun Gülen Nazim teşekkür ederim. Ama gelin o musikçilerimizin adını da çekelim. Evet. Çünkü
Əziyyətləri çox böyükdür. Təşəkkür edirik dəstək olduğunuz üçün. Özünüzü təqdim edin, zəhmət olmasa. Oruç qardaşımız. Təşəkkürümüzü bildiririk. Çox sağ ol, Oruç qardaşımız. Özünüzü təqdim edin. Ziya. Ziya qardaşımız. Təşəkkür edirik. Ziyalı Oruç qardaşımıza təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar, bizim əziyyətimizi çəkirlər. Açıq havada da oxumaq bilirsiniz də biraz çətindir əslində. Amma akustika baxımından yaxşıdır. Təşəkkür edirəm. Çox sağ olun ki, mənə dəstək oldunuz və əlbəttə ki, bizim verilişimizə dəstək oluruz. Təşəkkür edirik. Nazim, siz hələ ki, hazırlaşın. Bilirəm ki, Sadıqın çox maraqlı şeirləri var artıq bizim verilişimiz üçün. İfalar da olacaq. Onun üçün ikinizin duetini dinləyəcəyik. Amma təbii ki, biz sağollaşmırıq. Çünki hələ bizim verilişimizin qabaqda bilirsiniz nələr gözləyir sizi. Amma bizim təşəkkürlərimiz olacaq. Nuray İnan ki, bilsəz ki, sizi qabaqda nələr gözləyir, heç verilişə baxmaz. Biz Nuray Limak Travel'a dərin minnətdarlığımızı bildiririk. Çünki onların sayəsində bugün hər şey daxil komandası hardadır? Naxçıvandadır təbii ki. Amma yalnız Naxçıvanda deyil, ümumiyyətlə dünyanın harasına getmək istəyirsinizsə, harda belə deyək də ucuz qiymətə bilet axtarırsınızsə, mütləq Nuray Limak Travel'a üz tutun. Əminəm ki, Nuray xanım tək bizə deyil, sizə də yardımcı olacaq inşallah. Amma əlaqə nömrələrini də xatırladım. 055-533-10-33 WhatsApp nömrəsidir. 055-316-88-18 bizim adi mobil nömrəmizdir. Onun üçün mütləq müraciət edin, əmin olun ki, peşman olmayacaqsınız. Çünki Nuray Limak Travel'da yalnız sərfəli qiymətlərə istədin, dünyanın hansı yerini istəyirsiniz, uça biləsiniz. Yer gəlmişkən, Nazim artıq... Mənə 3 günlük İstanbul hədiyə ediblər. İndidən deyim ki, hədiyə eləmiblər. Qiymətlər o qədər ucuzdur ki, Nazim onu hədiyə kimi qəbul edib özünə. Başda hədiyə eləyiblər. Təşəkkürümü bildirəm. Çox sağ olun. Burdan təşəkkür edirik. Yerim Nuray xanım, sizə minnətdarıq ki, çünki siz bizə kömək oldunuz, yardımcı olsunuz. Artıq biz bundan sonra yalnız Nuray Limak Travel'a müraciət edəcəyik. Məkanımıza görə isə təbii ki, Uzunoba restoranına təşəkkürlər düşür. Mən burdan Azər müəllimə təşəkkür edirəm ki, bax bu şəraiti bizim üçün yaratdı. Çox sağ olsun. İstirahat üçün doğrudan da əvəz olunmaz bir məkandır. İnanın mənə bir dəfə bura sadəcə istirahat etməyə özümüz gəlmişdi. Amma mən buranı o qədər sevdim ki, dərhal danışdıq, razılaşdıq ki, burada çəkiliş edək. Naxçıvanda olan hər kəs Uzunoba restoranını daha yaxından tanıya bilsin. Mənim də təşəkkürüm var. Veriliş boyu rəngimin dəyişməsinə görə bu günəşə təşəkkür bildirirəm. Bəli, yavaş-yavaş közərirəm. Heç də olmaz. Gəlin, hazırlaşdınız artıq. Mən istəyirəm musiqiçilərimizlə bərabər. Sözün açılısı və hazırlaşmaq deyəndə ekspromt alındı. Elə qəşək bir qəzəl desin, mən də balaca bir ağız nəsə bir şey oxuyaram. Amma bu ifadan sonra bir şey də qeyd edək ki, biz sizinlə sağollaşmırıq. Niyə? Çünki Nazimlə Sadıq söz verib ki, Naxçıvanın ən maraqlı yerlərini bizi qonaq aparacaqlar, gəzdirəcəklər. Onun üçün bizimlə bərabər bizi izləyən tamaşaçılar da görəcək hər şey. Onun üçün gözünüzü qaçırmırsınız. İfadan sonra bizim yolumuz hələ uzun olacaq. Buyurun. Məftunu olmayıb könlüm heç kəsin Məftuni olmayıb könlüm heç kəsin Ay xumar baxışdım səndən savayı Sığındım eşkinə Bir pay görmədim Sığındım Eşkinə bir pay görmədim Dumandan səvayı səndən Səvayı Mən sənə neylədim, nə pisliy etdim Mən sənə neylədim, nə pisliy etdim Ki məndən bu qədər acığın gəlsin Gözlərim yollarda gözləyir səni Özün də gəlməsən, yazığın gəlsin Qaytayım
günleri. Gaytar eşk havası çalan günleri, aklımı başımdan alan günleri. Ömürden saymıram kalan günleri. Oduna yandığım günden savayı, savayı, savayı. İki yar kovuşar, sever, sevilir. İki yar kovuşar, sever, sevilir. Sen ise nazınla yorursan beni. Bir zaman sultanım, şahım diyerdin. İndi nöker tek kovursan beni. İndi sen nöker tek kovursan beni. Demedim mi bəs? Yoxdur heç bir kəsim səndən savayı, səndən savayı, səndən savayı.